Hörmətli cənab prezident, Britaniya səfirlikdə görüşərkən sizə dediyim kimi, mən ilk dəfə Azərbaycana, Azərbaycan dili tələbəsi kimi gəlmişəm. 6 həftə ərzində Gəncə şəhərində yerli bir ailə ilə yaşadım, onların yeməklərini yedim və həyatlarını paylaşdım. Sizin mənə söylediğiniz kimi, bu öyrənmə sizin mədəniyyətinizə dərin hörmətimi və büyük ölkənizi anlamaq istəyimi göstərdi. Hoş qarşılanmağım və xalqınızın qonaqpərvərliyi məni valə etdi. Çox şadam ki, Azərbaycana səfir və dost kimi qayıdıram. Mən ümid edirəm ki, təzə bağdağın suyu sərin ola. Teşekkür ederim. Just while you were speaking, I was thinking that, look, what the time and what the past will pass. You came back in the talks in Azerbaijani, Azerbaijani president, and we understand each other.